Hər vaxtınız xeyir olsun. Bugün sadə ərzaqlarla çox ləzzətli yay salat resepti paylaşıram. Bunun üçün öncə 3 dilim çörək götürmüşəm. İstədiyiniz çörəkdən istifadə edə bilərsiniz, fərqi yoxdur. Bunu uzun su, nazik şəkildə doğrayıram. Daha sonra kubik şəkilində doğrayıram. Çörəyi bu cür doğradıqdan sonra tavaya duru yağ əlavə edirəm. Yağı tavanın hər tərəfinə yayıram. Daha sonra çörəyi tavaya əlavə edirəm. Və başlayıram bunu vamxodda qovurmağa. Vamxodda qovururuq ki, həm içərisi bərksin, suxarı kimi olsun, həm də üzəri qızarsın. Gürxodda qızartsaq, çörək yumuşaq olacaq, üzəri tez qızarır, suxarı kimi olmur o zaman. Çörək artıq qovrulmağa başlayır, gördüyünüz kimi. Tam hazır deyil, 1-5 dəqiqədə yenə qovuracağım. Vamxodda qızartdığımız üçün çörək yanmadan quruyur, suxarik şəkilinə düşür. Artıq hazırdır. Ocağın altını söndürüb, çörəyi bir kənara qoyuram. Keçirəm digər ərzaqları hazırlamağa. 100 qram peyniri nazik dilimlərə bölüb, 4 gün şəkildə bunu da doğrayıram. Bunların üzərinə əlavə edib, zövqə görə duz, biskut əlavə edirəm. Və daha sonra 3 xörək qaşığı mayonez əlavə etdikdən sonra salatı yaxşıca qarışdırıram. Tam qarışdırdıqdan sonra servis edirəm. Bu salat hazır olduqdan sonra gözlətmək lazım deyil. Həmən servis etmək lazımdır ki, tərkibində çörək var. Çox ləzzətli, möhtəşəm bir salat olur. Həm doyumludur, həm də yay üçün çox uyğun bir salatdır. Bəyəndiyseniz, videonu bəyənib kanala dəstək olmağı unutmayın. Sağ olun, salamat qalın.